Qərbi Sidney Universitetinin mütəxəssisləri bildiriblər ki, psixikanı sağlamlaşdırmaq və depressiyaya düşməmək üçün insanın xüsusi pəhrizə ehtiyacı yoxdur. Qida rasionunu hər hansı şəkildə yaxşılaşdırmaq bu baxımdan daha faydalıdır. 45826 insanın iştirakı ilə tədqiqatların meta təhlil məlumatları bunu göstərir. Avstraliyalı tədqiqatçılar müxtəlif pəhrizlərin depressiya və həyacan hissinə təsirinin yoxlanıldığı bütün klinik sınaqlar barədə indiyə dək mövcud olan məlumatları toplayıb. Nəticədə alimlər bu qənaətə gəliblər ki, psixikanı xoşa gəlməz əlamətlərdən qorumaq üçün özəl pəhrizə əməl etməyə ehtiyac yoxdur. Bunun üçün qidalanmanı yaxşılaşdırmaq kifayətdir. Bəs mütəxəssislər güclü qida anlayışını necə başa düşürlər? Layihə müəllifləri deyiblər, biz əmin olduq ki, rasionda fast foodun və rafinə edilən şəkərin miqdarını azaltmaq vitaminlərlə, bəsləyici maddələrlə və selülyozla zəngin məhsulların payını artırmaq lazımdır. Tədqiqatçılar əlavə ediblər ki, güclü qida xüsusən qadınları arzu olunmaz psixi pozuntu əlamətlərindən müdafiə edir.